Həmasın hücumu və İsrailin cavabı yaxın şərqdə gərginliyin artması və bunun nəticəsində qlobal enerji bazarına və dünya iqtisadiyyatına təsiri narahatlıq doğuran mövzulardan biridir. Döyüşlər haqda xəbərlər gələndən sonra xam neft qiyməti 4% artaraq 1 barrel üçün 86 dolar təşkil etdi. Növbəti günlər neftin qiyməti aşağı düşsə də, qiymətin yenidən qalxması ehtimalı az deyil. Ankara Yıldırım Beyazit Universitetinin iqtisadiyyat müəllimi Kənan Aslanlı yaxın şərqin qlobal neft istehsalının 1/3-ünü təşkil etdiyini və bu səbəbdən regionda baş verən gərginliklərin neft qiymətinə həm birbaşa, həm də dolaya təsir olduğunu deyir. Chevron şirkəti həm İsraildən Misirə qaz ixracatını dayandırıb, həm də İsrailin Aralıq dənizindəki qaz yataqlarındakı istehsalını dayandırıb. Yəni bu cür birbaşa təsirlər də ola bilər. Dolay təsirlər də ola bilər. Dolay təsirlər daha çox dünya neft bazarındakı treyderin gözləntiləri ilə bağlıdır. Hal-hazırda münaqişənin genişlənməsi ilə bağlı narahatlıqların olduğunu qeyd edən iqtisadçı əlavə edir ki, baş verdiyi halda bu, neft qiymətinə təsirsiz ötüşməyəcək. Xüsusən də hər kəsin diqqəti münaqişəyə cəlb olunacağı halda İrana qarşı sanksiyaların sərtləşməsi və yaranmış vəziyyət nəticəsində Səudiyyə Ərəbistanının neft istehsalının azaltması ehtimalına yönəlib. Bildiyiniz kimi Amerikanın vasitəçiliyi ilə İsrail və Səudi Ərəbistanı arasında yeni bir sazişin, anlaşmanın, diplomatik yumuşalmanın yeni mərhələsinin başlayacağı ilə bağlı siqnallar vardı. Hətta üçlü bir saziş də ortaya çıxa bilərdi. Hətta Amerika-Səudi Ərəbistanı arasında təhlükəsizlik paktı da ortaya çıxa bilərdi. Fərqli senariyalar danışılırdı. Məhz bu Həmas hücumlarından bir qədər öncə, qısa müddət öncə Amerikanın bu jestinə cavab olaraq Səudiyyə Ərəbistan tərəfi də yəni müsbət münasibətlərini göstərmək üçün bir növ bir diplomatik jest olaraq neftin, neft hasilatının və neft ixracının azalması ilə bağlı qərarlarını yenidən nəzərdən keçirə biləcəklərini bəyan etmişlərdi. Dolayısıyla bu münaqişədən sonra bu məsələnin də artıq bu cür olmayacağını, yəni Səudiyyə Ərəbistanının əvvəl elan etdiyi kimi neft ixracatındakı azalma siyasətinə davam edəcəyini artıq biz görürük. Neft qiymətlərinin artacağı halda büdcəsinin əhəmiyyətli hissəsinin neft gəlirlərindən formalaşdığı və bir il yarım öncə Ukrayna hərbi müdaxilədən sonra Qərbin sanksiyalara üzləşən Rusiyanın mövqeyinə necə təsir edəcək haqda suala Şimali Dakota Universitetinin maliyyə professoru burada həm Rusiyanın neft sata biləcəyi bazarın həcmi, həm də satdığı neftin müqabilində aldığı valyutanın əsas rol oynadığını deyir. Ümumi rəqəmlər göstərir ki, Rusiya yenə də kifayət qədər neftini sata bilir, amma müəyyən qədər aşağı qiymətdə. Və son müəyyən analizlər və yaxud müəyyən belə deyək, rip hesabatlar var ki, Rusiya ola bilsin ki, Hindistana satdığı neftin qiymətini biraz artıra bilib. Və oradan əldə elədiyi vəsait rupi formasındadır. Və bu rupiləri, Hindistandan aldığı rupi artıq bir ildir ki, bu bir problemə çevrilib Rusiyaya. Çünki onun əvəzində gərək Hindistandan nəsə alsın. Rusiyaya qarşı sanksiyaların işlədiyini qeyd edən Fariz Hüseynov bildirir ki, mövcud durumda Rusiya satdığı nefti müharibədə ehtiyac duyduğu silahlarla barter edə bilər. Ola bilsin ki, yenə də satdığı vəsaiti çox rahat şəkildə geriyə ala bilməsin hamısını. Çünki sanksiyalar nəticədə təsir edir ona. Və Rusiya üçün çıxış yolu nədir? Ola bilsin ki, barter üsulla hansısa başqa mallar alsın və o malları aparsın, kiməsə versin və onlardan silah alsın. Məsələn, Şimali Koreya, ola bilsin Çin. Neftin Azərbaycan büdcəsinin formalaşmasında da əhəmiyyətli rola malik olduğunu nəzərə alsaq, neft qiymətlərinin artımı ölkənin gəlirlərinin artması ilə nəticələnəcək. Amma iqtisadçı Fərid Mehralzadə xəbərdarlıq edir ki, neft qiymətlərinin artmasının Azərbaycana təsiri yalnız müsbət olmayacaq. Təbii ki, dünyada enerji qiymətlərinin qalxması Azərbaycanın resurs gəlirlərini artırır bir tərəfdən, amma digər tərəfdən onu da nəzərə almaq lazımdır ki, bu qiymət artımları eyni zamanda qlobal inflyasiyanın artmasına gətirib çıxarır və digər tərəfdən biz nəzərə alsaq ki, Azərbaycan bir çox məhsulun, xüsusilə də qida məhsullarının idxalçısıdır və təbii ki, bu hökumətin gəlirlərini artırsa da əhalinin sosial rifahına bir o qədər də müsbət təsir etməyəcək. Çünki bizim idxal etdiyimiz bir çox məhsulların qiyməti artacaq. Çünki onların maya dəyəri yüksələcək. Çünki enerji məhsullarının qiyməti artacaq.